Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 4 oktyabr saat 10-15 radələrində Respublikanın qərb və şimal qərb ərazilərində bulut sistemi izlənilir, əsasən Şəki-Zaqatala bölgəsində yağışlı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara əsasən yaxın 2 saat ərzində Respublika ərazisində qeyd olunan ərazilərdə qeyri-sabit hava şəraitinin davam edəcəyi, yağış yağacağı proqnozlaşdırılır.